Doktor, yadaş zəifliyi ilə bağlı bir çox insan şikayət edir. Yadaş zəifliyi, yadaş itkisinin səbəbi nədir? Bəli, çox düzgün vurğuladı. Son dönəmlərdə pasiyentlərdən çox tez-tez eşitdiyim şikayətlərdən biri, doktor, yadaşım pisləşib, baş ağrıları, baş gecələnmələr, xüsusən səhərlər mənə tez-tez narahat edir. Əvvəllər bu xəstəliklərə biz 50 yaşından yuxarı rast gəlirdiksə, amma son dönəmlərdə bu xəstəlik kifayət qədər cavanlaşıb, 35 yaşında insanlarda da bu şikayətlə tez-tez rastlaşırıq. Əgər sizdə tez-tez təkrarlanan baş ağrıları varsa, səhərlər yuxudan durduqda baş gecələnmələr və yanaşı olaraq ürək bulanma, bəzi hallarda qusma sizi narahat edirsə, qulaqda səs-küy yaranıbsa, yaddaşı və diqqəti cəmləməkdə çətinlik çəkirsinizsə, fiziki aktivlik aşağı enibsə, demək ki, sizdə xroniki beyin-qan dövranı pozğunluğu vardır. Bununla yaranmasına səbəb olan bir sıra xəstəliklər vardır ki, bunlara şəkərli diabet, arterial hipertenziya, damarların aterosklerozu, boyun osteoxondrozu, beyin-qan dövranı pozğunluqlarına səbəb olur. Sizin də bu cür şikayətləriniz varsa, vaxtında həkim nevroloqa müraciət edib müalicə alın. Əks halda bu sizdə beyin infarktına, insultun yaranmasından demensiya, yəni ağıl zəifliyinə, eyni zamanda ağır psixik pozğunluqlara gətirib çıxaracaqdır.